Hazırda 20'dən çox xəstəxanada koronavirus xəstələri müalicə alırlar. Bu xəstəxanaların arasında bizim ən müasir xəstəxanamız yeni klinikada var. Qafqaz İnfo xəbər verir ki, bunu Prezident İlham Əliyev Sumqayıt Kimya Sənaye Parkında Bakı Tekstil Fabriki MMC tərəfindən yaradılan tibbi maska istehsalı müəssisəsinin açılışında deyib. Dövlət başçısı xatırladıb ki, bu klinika martın sonunda açılıb. Orada 575 çarpayı nəzərdə tutulub. Nəzərə alsaq ki, klinika vaxtından əvvəl istifadəyə verilib, orada xəstələrə qəbul etmə imkanları tədricən artacaq. İlkin mərhələdə 100 xəstə, sonra 300 və ondan sonra tam fəaliyyətə başlayacaq. Həmçinin bu il martın əvvəlində mənim iştirakimlə bölgələrdə açılmış xəstəxanalarda koronavirus xəstələrinin ixtiyarına verildi. Qazax, Goranboy və Şəmkir şəhərlərində yerləşən ən müasir xəstəxanalar koronavirus xəstələrinin müalicəsi ilə məşğuldur. Bu üç xəstəxanada çarpayların sayı təqribən 500 ətrafındadır. Beləliklə, cəmi bir ay ərzində mindən çox çarpaylıq ən müasir standartlara uyğun tibbi müəssisələr istifadəyə verildi və orada koronavirus xəstələri müalicə alırlar. Azərbaycan dövlətinin və sahibkarların operativ fəaliyyətini nəzərə alaraq onu da bildirməliyəm ki, yaxın zamanlarda Bakıda və bir neçə bölgədə müasir xəstəxanaların yaradılması nəzərdə tutulur. Bu xəstəxanalar yeni texnologiyalar əsasında inşa ediləcəkdir. Bu texnologiyalar imkan verir ki, qısa müddətdə, bəlkə də 3 həftə, 1 ay ərzində xəstəxana tamamilə yenidən qurulsun. Yığma texnologiyalar prinsip əsasında qurulacaq. Bütün lazım avadanlıqla təchiz edilsin. Hər bir xəstəxananın çarpayı sayı 200-dür. Belə xəstəxanaların ölkəmizdə qısa müddətdə qurulması əlbəttə ki, bu mübarizədə bizə əlavə imkan verəcəkdir. Mübarizədə əsas məsələlərdən biri vaxt məsələsidir. Biz vaxtı nə qədər daraltsaq, nə qədər az vaxt çərçivəsində işləri görsək, xəstəliyə qarşı mübarizədə o qədər uğur qazana bilərik. Ona görə vaxt amili və əlbəttə ki, həkimlərin peşəkarlığı, bizim imkanlarımız, bütün bu amillərin vəhdəti bu gün imkan verir ki, Azərbaycan hələ də az itkilərlə bu vəziyyətdən çıxır. Ancaq əlbəttə ki, işlərin gələcək inkişafı göstərəcək ki, bizim sonrakı addımlarımız nədən ibarət olacaq. Hər halda bu ciddi karantin rejimi ayın 20-sinə qədər qüvvədə qalacaq. Ondan sonra biz addımlarımızı yaranacaq vəziyyətə uyğun şəkildə atacaq. Azərbaycanda 105 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb. Həmin şəxslər xüsusi rejimli xəstəxanalara yerləşdirilib. Operativ qərargahdan verilən məlumata görə, eyni zamanda koronavirus infeksiyasına yoluxan 19 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Hazırki dövrədək ölkəmizdə 822 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 63 nəfər müalicə olunaraq sağalıb, 8 nəfər vəfat edib, 751 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 33 nəfərin vəziyyəti ağır, 47 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digərlərinin səhhəti stabildir. Təəssüf ki, bir çox vətəndaşlar karantin rejiminə əməl etmirlər. Müxtəlif variantlardan istifadə etməklə və ya icazəsiz yaşayış yerini tərk edirlər. Bunu təbibin idarə heyətinin sədri Ramin Bayramlı Nazirlər Kabineti yanında operativ qərargahın brifinqində çıxışı zamanı deyib. Əgər vətəndaşlar karantin rejiminə əməl etməsələr, biz bir səhiyyə orqanı olaraq qadağaların daha da artırılması və sərtləşdirilməsi üçün prezidentə və hökumətə müraciət edəcəyik. Çünki yoluxanların sayı sürətlə artır. Bu dinamika qalarsa, karantin rejimi daha da sərtləşdirilə bilər. Qafqaz İnfonun verdiyi xəbərə görə bunu təbibin idarə heyətinin sədri Ramin Bayramlı Nazirlər Kabineti yanında operativ qərargahın brifinqində deyib. O bildirib ki, nəinki aprelin 20-sindən sonra karantin rejiminin yüngülləşdirilməsi, əksinə sərtləşdirilməsi gözlənilir. İnsanlar karantin rejiminə əməl etmir. Yoluxanlar və cərmələnənlər hər gün artır. Bu templə davam edərsə, aprelin 20-sindən sonra ölkədə daha sərt qərarlar verilə bilər. Buna görə də vətəndaşlar karantin rejiminə əməl etməlidirlər. Dövlət üzərinə düşən hər şey edir. Kifayət qədər yüksək qiymətli testlər alınır. Müayinələrin sayı artırılır. Bugün 63 nəfərin sağalması görülən tədbirlərin nəticəsidir. Amma vətəndaşlar qaydalara əməl etmir. İcazə məsələsindən sui-istifadə edirlər. Bu qaydalara da yenidən baxıla, məhdudiyyətlər daha da sərtləşdirilə bilər. Bildiyiniz kimi, ölkədə xüsusi karantin rejiminin tətbiq edilməsi səbəbindən insanların kütləvi toplaşması tövsiyə olunmur. Bu səbəbdən Kapital Bankda sosial müavinət, pensiya və kompensasiya ödənişləri alan müştərilər üçün xüsusi şərtlər tətbiq edir. Qafqaz İnfo xəbər verir ki,
8 aprel 2020-ci il tarixdən Kapital Bankın ödəniş kartları ilə pensiya, müavinət, təqaüd, kompensasiya və ünvanlı dövlət sosial yardım alanlar vəsaitlərinə, ərazilərinə yaxın olan istənilən bankın və ya Azərpostun bankomatlarından 2 ay ərzində komissiyasız nağdlaşdıra biləcəklər. Transaksiyalar üzrə bütün xərclər Kapital Bank tərəfindən ödənilir. Bu addımı atmaqla bank filialları və bankomatların qarşısında olan növbələr azalacaq və insanların karantin rejiminin tələblərinə əməl etmələrinə kömək olacaq. Kapital Bankın bütün bankomatlarında hər gün müvafiq dezinfeksiya işləri aparılır. Həmçinin ölkə üzrə Kapital Bankın ödəniş kartları vasitəsilə pensiya alan müştərilərin məmnuniyyətini artırmaq məqsədi ilə yaşı 65-dən yuxarı olan və ilk dəfə pensiya kartı alan müştərilərin kartları onların yaşadıqları ünvana çatdırılır. Qeyd edək ki, hazırda dövriyyədə Kapital Bankın 3 milyondan artıq ödəniş kartı vardır. Bu ödəniş kartları ilə onlayn ödənişlər etmək, ATM-lərdə pul nağdlaşdırmaq, həmçinin müxtəlif alış-veriş mərkəzlərində, klinikalarda, apteklərdə, yanacaq doldurma məntəqələrində və digər yerlərdə nağdsız ödənişlər etmək mümkündür. Kapital Bankın ölkə üzrə 800-dən çox bankomatı, 1000-dən artıq POS terminalı vardır. Azərbaycanda ən böyük filial şəbəkəsinə malik olan Kapital Bank 101 filialı və 14 şöbəsi ilə müştərilərin xidmətindədir. Bankın məhsul və xidmətləri barədə daha ətraflı məlumat almaq üçün 3wkapitalbank.az saytına, 196 sorğu mərkəzinə və ya bankın müxtəlif sosial şəbəkələrdə olan səhifələrinə müraciət edə bilərsiniz. Pandemiyanın və bərabərində gətirdiyi məhdudiyyətlərin iqtisadiyyata, məşğulluğa vurduğu zərərlərin aradan qaldırılması üçün silsilə tədbirlər görülüb. Oxu.az-ın məlumatına görə bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev, Prezident İlham Əliyevin 18 mart 2020-ci il tarixli sərəncamına əsasən məşğulluğun və sosial rifahın dəstəklənməsi istiqamətində həyata keçirilən tədbirlər mövzusundakı mətbuat konfransında bildirib. Onun sözlərinə görə 4 istiqamət üzrə 10 tədbir nəzərdə tutulub. Bu tədbirlər 1 milyon 900 min insanı əhatə edəcək. Sosial sahədə dayanıqlığın qorunması üçün istifadə olunacaq vəsait 394 milyon manatdır. Bu məbləğin 100 milyonu dövlət büdcəsindən, 203 milyonu Dövlət Sosial Müdafiə Fondundan, 91 milyonu İşsizlikdən Sığorta Fondundan istifadə ediləcək. Bugün dövlət büdcəsi ilə yanaşı rəsmi qurumların bütün ehtiyatları bu istiqamətlərə yönəlib. 4 ana istiqamət var və bunun hər birinin arxasında müxtəlif kəsimdən olan insanlara dəstək verilməsi durur. 910 min insan dövlət sektorunda əmək müqaviləsi ilə çalışan işçilərin hər biri sosial müdafiə tədbirləri ilə əhatə olunub. Əsassız ixtisarlara yol verilmiş. Müəyyən edilmiş kvota çərçivəsində həyatı vacib obyektlərin, qurumların fəaliyyətinin davam etdirilməsi üçün minimal sayda işçi işə cəlb edilir. Onların gəlirlərinin təminatı davam edir. Nazir qeyd edib ki, 660 min insan əmək müqaviləsiz qeyri-dövlət sektorunda çalışır. Bu insanların qorunması üçün işə götürənlərlə müzakirələr aparıldı. 10 gündə əmək müqavilələrinin sayında artım oldu. İxtisarlar olmadı. Ləğv edilən əmək müqaviləsi üzrə işə götürənlə söhbət aparılır. Bunun obyektiv və subyektiv səbəbdən olması müəyyənləşdirilir. İşçilərin ixtisarını aparmayan sahibkarlara dövlət dəstəyi göstəriləcək. 690 min qeyri-neft sektorunda çalışan insanlara əhatə edə bildik. Üçüncü istiqamət isə işsizlər və əmək müqaviləsi olmadan qeyri-formal sahədə işləyən və bugün pandemiyaya görə işini itirən insanlara aiddir. İşsiz əhalinin müəyyən qədər uçotu mövcud idi. 100 mindən artıq şəxsin uçotu təmin edilmişdi. Yerdə qalan şəxslərin isə uçotu yoxdur. Şikayət edənlərin böyük əksəriyyəti əmək müqaviləsi olmadan çalışanlar idi. O insanların sosial təminatı yox idi. Prezidentin tapşırığı ilə bu şəxslərin təminatı üçün tədbirlər hazırlandı deyə Sahil Babayev əlavə edib. Əgər biz koronavirusun ən çox təsir etdiyi sahələri və eyni zamanda fərdi sahibkarlıqla məşğul olan insanları nəzərə alsaq, 600 min insan bu vəziyyətdən daha çox əziyyət çəkir, çünki orada iş yerləri bağlanıb. Axar.az xəbər verir ki, bu sözləri Prezident İlham Əliyev, 1-ci Vitse-Prezident Mehriban Əliyeva ilə birgə Sumqayıt Kimya Sənaye Parkında Bakı Tekstil Fabrika MMC tərəfindən yaradılan tibbi maska istehsalı müəssisəsinin açılışında iştirak edərkən xalqa müraciətində deyib. Prezident qeyd edib ki, sahibkarlara çağırışım, bir mənalı tələbim artıq hər kəsə bəllidir ki, bu dövrdə heç bir ixtisara getmək olmaz. Ancaq biz sahibkarlara da imkan yaratmalıyıq ki, onlar da əziyyət çəkməsinlər. Azərbaycan 600 min işçini, o cümlədən fərdi sahibkarı dövlət hesabına maliyyələşdirəcək. Onların əmək haqlarının əhəmiyyətli hissəsini dövlət öz üzərinə götürüb və artıq bu ödəmələr başlayır. O cümlədən tələbələrin problemləri, işsizlərə verilən müavinətin həcmi, bütün bunlar nəzərə alınır və 2,5 milyard manat bu məqsədlər üçün nəzərdə tutulub.
Bu çox böyük rəqəmdir. Bir daha demək istəyirəm ki, neft gəlirlərimiz azalıb. Ancaq insanların sağlamlığı, təhlükəsizliyi, rahatlığı və rifahı bizim üçün hər şeydən üstündür. Biz bunu bir daha nümayiş etdiririk. Bütün Azərbaycan vətəndaşlarına bir daha çağırış edib demək istəyirəm ki, məsuliyyətli olun. Nizam intizamı, qaydaları pozmayın. Özünüzü, uşaqlarınızı, yaxınlarınızı qoruyun ki, biz bu ağır vəziyyətdən az itkilərlə çıxa bilək. Biz birlikdə güclüyük. Nazirlər Kabinetinin koronavirusun iqtisadiyyata təsirlərinin aradan qaldırılması ilə bağlı tədbirlər planının 19-cu maddəsində qeyd olunur ki, bank və sığorta bazarının peşəkar iştirakçılarının maliyyə bazarlarına nəzarət orqanına ödədikləri haqları ləğv edilib. İndeks AS xəbər verir ki, iqtisadçı ekspert Qubad İbadoğlu bununla əlaqədar iki qeydini paylaşıb. O qeyd edib ki, bunun birincisi, maliyyə bazarlarına nəzarət orqanına yalnız bank və sığorta bazarının peşəkar iştirakçıları haqqı ödəmir. Maliyyə bazarlarında nəzarət edilən subyektlər tərəfindən Azərbaycan Respublikasının Maliyyə Bazarlarına Nəzarət Palatasına ödənilən haqların tənzimlənməsi qaydalarına görə bank olmayan kredit təşkilatları, poçt rabitəsinin milli operatoru, fond birjaları, investisiya şirkətləri, mərkəzi depozitlər, clearing təşkilatları, investisiya fondları, investisiya fondunun idarəçiləri, investisiya fondunun depozitarı, kredit büroları, lotereya təşkilatçıları və idman mərc oyunlarının operatorları haqlar ödəyirdi. Sual olunur, nədən bu haqqı ödəməkdən yalnız banklar və sığorta bazarının peşəkar iştirakçıları azad olunur? Digərləri, məsələn, bank olmayan kredit təşkilatları azad olunmayıb. İkincisi, banklar və sığorta bazarının peşəkar iştirakçılarının maliyyə bazarlarına nəzarət orqanlarını ödədikləri haqların ləğv edilirsə, bundan faydalananlar niyə istehlak kreditləri üzrə heç bir güzəşt təklif etmirlər? O qeyd edib ki, banklar kapitalından asılı olaraq maliyyə bazarlarına nəzarət orqanla ildə 300 mindən 800 minə dək haqq ödəməlidirlər. Koronavirusa görə irəli düşən banklar istehlak kreditlərinə görə niyə güzəşt təklif etmir? Hesab edirəm ki, Mərkəzi Bank Azərbaycan Banklar Assosiasiyası ilə birlikdə istehlak kreditlərinə güzəşlərə dair təkliflərini ən qısa müddətdə təqdim etməlidir. İndi əsas məsələlərdən biri də odur ki, apteklərdə və digər ticarət yerlərində süni qiymət artımı olmasın. Çünki maska qıtlığı artıq süni qiymət artımına da gətirib çıxarmışdır və bəzi hallarda maskaları altdan satırdılar. Qafqaz İnfo xəbər verir ki, bunu Prezident İlham Əliyev Sumqayıt Kimya Sənaye Parkında Bakı Tekstil Fabriki MMC tərəfindən yaradılan tibbi maska istehsalı müəssisəsinin açılışında deyib. Dövlət başçısı qeyd edib ki, bu hallara qətiyyən yol vermək olmaz və müvafiq dövlət qurumları çox ciddi nəzarət mexanizmi tətbiq etməlidirlər. Əgər süni qiymət artımı olarsa, bu işdə əli olan şəxslər ciddi cəzalandırılacaq. Çünki indiki pandemiya şəraitində belə addımlar xəyanət kimi qəbul ediləcək. Tibbi maska və dezinfeksiya vasitələrinin istehsalı bir daha onu göstərir ki, Azərbaycanda yaradılmış infrastruktur imkan verir ki, biz qısa müddət ərzində lazım olan istehsalat sahələrinin təşkilində uğur qazana bilək. Təsadüfi deyil ki, bu istehsal müəssisəsi Sumqayıtda yerləşən Kimya Sənaye Parkının ərazisində təşkil edilib. Bu park mənim təşəbbüsümlə yaradılıb və artıq burada bir çox müəssisələr fəaliyyət göstərir. Bu müəssisələr bizim qeyri-neft iqtisadiyyatımıza da böyük töhfə verir. Eyni zamanda mövcud kadr potensialı, sahibkarlar sinfinin inkişafı, dövlət və özəl sektorun tərəfdaşlığı, daim dövlət tərəfindən özəl sektora göstərilən dəstək, həm siyasi, həm maddi dəstək, güzəşli kreditlərin verilməsi, bütün bu amillər yeni vəziyyətə gətirib çıxardı ki, biz vətəndaşlara lazım olan vasitələri qısa müddət ərzində operativ şəkildə istehsal edək və bazara təqdim edək. Mən onu bir daha qeyd edirəm ki, hətta inkişaf etmiş ölkələrdə bugün maska qıtlığı var. Bizdə alınmış yeni avadanlıq bu avadanlığın ikinci xəttini də gətirməsi nəzərə tutulur. İmkan verir ki, avtomatlaşdırılmış rejimdə böyük həcmdə böyük sayda maskalar istehsal olunsun. Ona görə bugünkü tədbir xüsusi əhəmiyyət daşıyır. Mən son illər ərzində yüzlərlə, bəlkə də mindən çox sənaye müəssisəsinin açılışında iştirak etmişəm. Ancaq bu istehsalat sahəsi xüsusi əhəmiyyət daşıyır. Çünki bugün Azərbaycanda istehsal olunan tibbi maskalar və dezinfeksiya vasitələri insanlarımızı qoruyacaq. Bizim də əsas məqsədimiz ondan ibarətdir ki, insanlar bu xəstəliyə yoluxmasın, insanların sağlamlığı təmin edilsin və buna nail olmaq üçün bütün tədbirlər görülür. İşsiz övladların bir dəfəlik ödəniş üçün müraciət hüququ var. Ailələrdəki işsiz olan övladların bir dəfəlik ödəniş alma hüququ ilə bağlı məsələyə aydınlıq gətirilib. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri
Sahil Babaya bildirib. O qeyd edib ki, ailələrdə işsiz olan övladların bir dəfəli ödəniş almaq üçün ayrıca müraciət etmə hüququ var. Nazir xatırladıb ki, ər və ya həyat yoldaşı əmək müqaviləsi üzrə işləyirsə, dövlət artıq onlara yardım edir. Eyni ailəyə ikinci yardım edilməsi hər halda düzgün olmazdı. Ancaq həmin ailənin övladlarına bu hal şamil edilmir. Çünki hər bir övlad ayrıca ailə hesab olunur. Misal olaraq, 4 nəfərlik ailədə ata, ana və 18 yaşı keçən əmək qabiliyyətli 2 övlad varsa, ata və ananın hər hansı biri yardım alırsa, o zaman digərinə vəsait ödənilmir. Amma övladların ayrıca müraciət etmək hüququ. COVID-19 pandemiyası ilə əlaqədar olaraq, bankomatlar qarşısında vətəndaş sıxlığının olmaması məqsədi ilə əmək pensiyalarının, sosial müavinət, təqaüd və kompensasiya ödənişlərinin, eləcə də ünvanlı dövlət sosial yardımlarının ödəniş qrafikləri xüsusi karantin rejimi müddətinə dəyişdirilib. Bu gündən Sumqayıt şəhəri və Abşeron rayonu, Bakının Səbail, Yasamal, Binəqədi, Nəsimi və Qaradağ rayonları üzrə pensiyaların ödənilməsinə başlanılır. Bakının Nizami, Nərmanov və Xətai rayonları üzrə ayın 9-unda, Xəzər, Pirallahı, Sabunçu və Suraxan rayonları üzrə ayın 10-unda, Respublikanın digər rayonları, həmçinin dövlət qulluqçuları, hərbi və xüsusi rütbəli şəxslər isə ayın 15-ində ödənilməsi müəyyən edilib. Xüsusi karantin rejimi müddətində müavinət, təqaüd və kompensasiya ödənişləri ayın 20-si və 21-i tarixlərində, ünvanlı dövlət sosial yardım ödənişi isə ayın 28-i tarixində təmin ediləcək. Pandemiya ilə qədər yaşı 65-dən yuxarı olan şəxslərin evdən çıxması qadağan olunub. Bu səbəbdən həmin yaş qruplarında olan şəxslərə bank kartlarına köçülmüş vəsaitlərinə ailə üzvlərinin və ya 142 çağrı mərkəzinə müraciət etməklə sosial xidmətçilərin yardımı ilə tənha ahalları isə bank kartına köçülmüş sosial ödənişini sosial xidmətçinin yardımı ilə əldə etməsi tövsiyə olunur. Xüsusi karantin rejimi müddətində pensiya, müavinət, təqaüd, kompensasiya, ünvanlı yardım kimi sosial ödənişlərinizi istənilən bankın bankomatından, eləcə də Azərpostun istənilən bankomat və ya post terminallarından hər hansı əlavə faiz tutulmadan əldə edə bilərsiniz. Hər hansı sual olacağı təqdirdə 142 çağrı mərkəzinə müraciət edə bilərsiniz. Daxili İşlər Nazirliyi Leriş rayonunda 17 yaşlı qızın müəllimi tərəfindən seksual xarakterli hərəkətlərə məruz qalaraq hamilə qalması haqqında açıqlama verib. Nazirliyin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov Qafqaz İnfonun sorğusuna cavab olaraq bildirib ki, faktla bağlı Lerik rayon polis şöbəsində Cinayət Məcəlləsinin 152.1-ci 16 yaşına çatmayan şəxsa cinsəl əlaqədə olma və ya seksual xarakterli digər hərəkətlər etmə və 153.1-ci 16 yaşına çatmayan şəxsa qarşı zor tətbiq etmədən əxlaqsız hərəkətlər törətmə maddələri ilə cinayət işi başlanılıb, istintaq aparılır. Şəfahət Məmmədov şübhəli şəxs qismində həbs olunub. Zərər çəkmiş məktəbli isə polis və rayon icra hakimiyyətinin nümayəndəsi ilə birlikdə Bakı şəhərinə gətirilərək sığınacağa yerləşdirilib. Ehsan Zahidov qeyd edib ki, bununla bağlı martın 23-də Lerik rayon polis şöbəsinə şikayət daxil olub. Müvafiq araşdırmalar aparılıb və martın 31-də ekspert rəyi verildikdən sonra aprelin 1-də qeyd edilən maddələrlə cinayət işi başlanılıb. İstintaqın nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək. Qeyd edək ki, təqsirləndirilən 59 yaşlı Şəfayət Məmmədov rayonun Kirəvüt kəndində rus dili müəllimi işləyib. 2003-cü il təvəllüdlü zərər çəkmiş isə həmin məktəbdə təhsil alıb. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti çağırışçılara müraciət edib. Xidmətdən Baku WS-ə verilən xəbərə görə, müraciətdə çağırışçılar koronavirus infeksiyasına qarşı mübarizədə məsuliyyətli olmağa çağırılır. Müraciətdə deyilir, əziz çağırışçılar, bildiyiniz kimi koronavirus infeksiyasının Azərbaycan Respublikasının ərazisində yarada biləcəyi təhlükənin qarşısını alması üçün xüsusi karantin rejimi tətbiq edilmiş və ölkə rəhbərliyi tərəfindən bu istiqamətdə həyata keçirilən təxirəsalınmaz tədbirlər çərçivəsində sizin sağlamlığınızla bağlı mümkün risklərin aradan qaldırması məqsədi ilə 2020-ci il aprel çağırışının müddəti may ayının 31-nə dək uzadılıb. Hörmətli çağırışçılar, xüsusi karantin rejimi dövründə Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən verilmiş qərar və tövsiyələrə ciddi riayət edərək siz əsl vətənpərvərlik nümunəsi göstərə bilərsiniz. Mövcud vəziyyətdə hər biriniz gələcəyin əsgəri kimi hərbi xidmətin təməl prinsiplərindən olan nizam intizamlı olmaqla müstəqil Azərbaycanımızın xoşbəxt gələcəyinə
milli həmrəyliyə və öz yaxınlarınızın sağlamlığının qorunmasına böyük töhfə vermiş olarsınız. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti bütün çağırışçıları bir daha xüsusi karantin rejiminin tələblərinə əməl etməyə, özünü təcrid və sanitar gigiyena qaydalarına riayət etməyə çağırır. Hörmətli çağırışçı, özünü qoru ki, vətəni qoruya biləsən. Əlavə olaraq bildiririk ki, sizin müddətli həqiqi hərbi xidmət keçmək üçün təyin olunduğunuz xidmət yerləri barədə məlumat veriləcək. Hərbi qeydiyyatda olduğunuz xidmətin yerli idarə, şöbə və bölmələr tərəfindən çağrıldığınız halda adiyyatı üzrə gəlməniz zəruridir.